mən 60 yaşına çatanda siz deyəsiniz ki, pensiya yaşını 62 elədim. Mən 62-yə çatana yaxın siz dəyişiklik eləyəsiniz, 65 elədim. Mən 65-ə çatanda deyəsiniz 25 il sığorta stajı istəyirəm. Yəni hər gün şərtləri dəyişəsinizsə, insanlar güvənmir. Pensiya, təqaüdlər sosial siyasətin ən vacib istiqamətlərindən biridir və tez-tez bu mövzu ilə bağlı geniş ictimai müzakirələrə biz şahidlik edirik. Bu baxımdan mən bundan başlamaq istəyirəm ki, çox maraqlı rəqəmlər var. Məsələn, son illərdə Azərbaycanda əhali arasında yaşlı əhalinin payı artmaqdadır. Çünki təbii artım nisbətən aşağı düşüb, doğulanların sayı azalıb və Azərbaycanda get-gedə yaşlı kəsimin ümumi əhali arasında xüsusi çəkisi artır. Amma maraqlıdır ki, buna rəğmən ölkədə pensiyalanların sayında isə əksinə bir trend var, azalmaya doğru gedir. Belə olan şəraitdə təbii ki, ilk öncə bu pensiya sisteminin əlçatanlığı məsələsi gündəmə gəlir. Bu baxımdan mən soruşmaq istərdim, Azərbaycanda pensiya sistemi nə qədər əlçatandır? Siz yaşlıların sayının artmasına toxundunuz. Bəli, sürətlə artır və bu proses BMT-nin özünün qiymətləndirmələrinə görə 2050-60-cı illərdə daha da dərinləşəcəkdir. Azərbaycanda 65 yaş üzərində olan vətəndaşların xüsusi çəkisi bu gün təxminən 7% ətrafındadırsa, artıq 2060-cı ildə 16-17%-ə qədər yüksələcəkdir. Və demoqrafik vəziyyətlə bağlı da bəli düz qeyd elədiniz. Məsələn 1990-cı illərdə Azərbaycanda hər 1000 nəfərə doğulan 20,4 uşaq var idi. Bu göstərici 2020-ci illərdə artıq düşübdür 8,5-ə. Yəni biz əgər bunu modelləşdirmiş olsaq, bunun bir simulyasiyasını eləmiş olsaq, əgər demoqrafik siyasət, sosial siyasətdə hər hansı bir dəyişikliklər olmasa, proses bu tendensiya ilə davam eləsə, böyük ehtimalla 2050-ci ildə müvafiq göstərici 3,5-ə qədər aşağı düşəcəkdir. Təsəvvür edin, 6 dəfə azalmadan söhbət gedir və ailələrin strukturuna da baxanda bunu görmək olur. Ölkədə təxminən 2,5 milyon ailə var və bu ailələrin artıq 1 milyon 140 minindən artıq hissəsi məhz bir uşaqlı ailələrdir. Yəni bu kifayət qədər təbii ki, ciddi bir problemdir. Tək uşaqlı və 2 uşaqlı ailələrin sayı sürətlə artır. Çox uşaqlı, hansı ki, Azərbaycanda bunun tərifini 5 və daha çox uşağı olan ailələr şəklində verirlər. Bugünkü qanunvericilik belə təsbit eləyir. Bu ailələrin sayı da artıq minlərə düşür. Yəni sürətlə belə bir struktur dəyişikliyi gedir əhalinin yaşında da və demoqrafik vəziyyətdə də. Və əlbəttə ki, bütün bunların fonunda və plus əhalinin artan tempini biz nəzərə almış olsaq, əslində hər il orta hesabla 30-35 min nəfər pensiyaçı sayı artmalıdır. Yəni bir məqamı da toxunum ki, buradan ola bilər tamaşaçılar üçün maraqlı olsun. Pensiya sadəcə yaşlı insanlara verilən bir ödəniş növü deyil. Pensiya sığorta hadisəsidir. Və burada Azərbaycanda bunun 3 növü vardır. Biri yaşa görədir. Yəni insanlar, qadınlar bu gün 62-15 yaşa çatanda, kişilər 65 yaşa çatanda bu pensiya onlara artıq sığorta hadisəsi yaranmış sayılır, pensiya verilir. Amma bir də bizdə əlilliyə görə pensiya var ki, bu pensiya növü hətta sizə 25 yaşında, 30 yaşında verilə bilər. Ailə başçısını itirməyə görə pensiya növü var. Bunlar hamısı yaşı artıq yaşdan asılı olmayan pensiya növləridir. Və əlçatanlıq baxımından statistika ilə bunu görmək daha yaxşı olar. 2018-ci illə müqayisədə təxminən ölkədə pensiyaçıların sayı 130 minə yaxın azalıbdır. Yəni 2021-ci ilin sonuna rəsmi rəqəmlərə görə 1 milyon 200 min artıq pensiyaçı var, hətta 1 milyon 197 min. Hansı ki 2018-ci ildə bu göstərici 1 milyon 340 min ətrafındaydı. Yəni burada kəskin azalma vardır və bu azalmanın 2 mühüm səbəbi var. Bir, 2017-ci ildə aparılan pensiya islahatları adı altında aparılan proses nəticəsində pensiya sisteminin özünə edilən kəskin dəyişikliklər idi. Burada fundamental dəyişikliklər edildi ki, bunlardan yaş həddinin artırılması mərhələli şəkildə, qadınlarla kişilərin yaş həddinin eyniləşdirilməsi siyasətinin ortaya qoyulması, pensiya hüququnun yalnız 2 halda təsbit olunmasının mümkünlüyü, hansı ki, bir
25 il sığorta stajı tələbi, 2 pensiya kapitalı, minimum pensiya kapitalı tələbinin yerinə yetirilməsi. Hansı ki, minimum pensiya kapitalı və s. bunlar yeni daxil edilirdi bizim pensiya sisteminə. Və bütün bunlar son nəticədə kəskin azalmanı şərtləndirirdi. İkincisi, əvvəlki dövrlərdə səriştəsiz idarə etmədən, rüşvətxorluqdan, korrupsiyadan qaynaqlanmış nöqsanların aradan qaldırılması ilə bağlı hökumətin həyata keçirmək istədiyi bir siyasət. Yəni ən azından belə kommunikasiya eləyirlər cəmiyyətə ki, bundan əvvəlki idarə etmə zamanı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və onu da qeyd edeyim ki, bu xüsusilə də əlillərlə bağlı məsələdir, pensiyanın təyin edilməsi ilə bağlı məsələdir və əlillərlə bağlı pensiyanın təyin edilməsi çox mürəkkəb bir prosesdir. Burada bir qurum iştirak eləmir. Burada bir neçə qurum, amma mülki aspektdən baxanda əsasən 2 qurum iştirak edir. Bir Sosial Müdafiə Nazirliyi və bir də Səhiyyə Nazirliyi. Yəni burada digər tərəfdən məsələn hərbiçilərə münasibətdə artıq burada tamamilə hərbi deyək ki, həkim komissiyasının qərarları var və s. Yəni başqa aspektləri də var. Yəni ən azından burada mütəşəkkil şəkildə korrupsiyalaşmadan söhbət gedirdi. Yəni 2 qurumun burada çox ciddi şəkildə prosesi nöqsanla aparmasından söhbət gedirdi ki, bu gün onu aradan qaldırma adı altında bir çox əlillərin pensiyası kəsilir və pensiyanın təyin etməsi kifayət qədər mürəkkəbləşdirildi. 2020-ci ildə əlillərlə bağlı, əlilliyin qiymətləndirilməsi ilə bağlı ümumiyyətlə yeni metodologiyaya keçildi. Əvvəl xəstəliklər üzərindən gedilirdisə, xəstəliklərin birləşməsi, hətta kombinasiyası üzərindən gedilirdisə bu qiymətləndirmə, yeni yanaşmaya görə artıq burada fiziki imkanların itirilməsindən söhbət gedir. Sizin 10 paralel xəstəliyiniz olar, 10 paralel xəstəliyiniz sizin əgər fiziki imkanlarınızın cəmi 30% və ondan aşağısının itirilməsinə gətirib çıxarıbsa, siz əlil sayılmırsınız yeni sistemdə. Və buna görə də bir çox əvvəlki dövrlərdə əlil hesab edilmiş insanların sistemdən çıxarılmasına gətirib çıxardı. Məsələn, tutaq ki, deyək ki, səhv etmirəmsə, bu xəstəliklərlə bağlı məsələdir. O qədər də burada bu sahədə peşəkar deyiləm, amma məsələn, 2-ci dərəcə onkoloji xəstələr əvvəlki dövrlərdə əlilliyə görə müavinət və yaxud da pensiya ala bilirdi. Yəni ona əlillik təyin edilə bilirdi. Amma yeni yanaşmada bu xəstəlik o siyahıdan çıxarılır. Bütün bu proseslər fonunda biz birmənalı şəkildə deyə bilərik ki, ölkədə pensiya sistemi əlçatan deyil və bunun üzərinə bir məqamı da xüsusilə vurğulamaq istəyirəm. 2017-ci ildə qanunvericiliyə edilən dəyişikliklə biz dedik ki, minimum pensiya kapitalı anlayışı daxil edildi və çox yanlış bir burada hesablama metodologiyası müəyyən edilibdir. Nədir bu? Minimum pensiya kapitalı o rəqəmdir ki, bizim ödədiyimiz dövlət sosial sığorta haqqı deyirlər. Məcburi dövlət sosial sığorta haqqı ki, biz əgər əməyimizi qanuniləşdirmişiksə, fəaliyyətimizi qanuniləşdirmişiksə, mütləq bu ödənişlər olmalıdır. Bunun toplanan rəqəmlərinin 90%-nə bərabərdir. Yəni hər ay ödədiyimizin 10%-i bizim keçirilir, deyək ki, fondun balansına, onun idarə etməsi və digər xərclərinə, çünki orada təkcə pensiyanın verilməsindən söhbət getmir, başqa xərclər də vardır. 90% bizim fərdi hesabımızda oturur və bu toplanan vəsaitlər ildə bir dəfə də indeksləşdirilir, istehlak qiymətləri indeksi ilə inflyasiyaya görə indeksləşdirilir. Bunun cəmindən yaranmış rəqəm pensiya kapitalıdır. Minimum pensiya kapitalı dedikdə qoyulmuş həddir, ən aşağı həddir ki, o həddən aşağı olduğu təqdirdə bu sizə pensiya çıxma hüququ vermir. Amma bunun hesablanmasında istifadə olunan metodologiya gözlənilən pensiya dövrü ilə minimum pensiya məbləğinin biri-birinə vurulmasından yaranan bir rəqəmdir. Deyək ki, 2021-ci ildə bizdə minimum pensiya 200 manat idi və gözlənilən pensiya dövrü 2006-cı ildə bir dəfə təsdiq edilibdir. Buna ayrıca toxunarıq. 144 aydır, yəni 12 ildir. Hökumət deyir ki, bizdə gözlənilən pensiya dövrü 12 ildir. Baxmayaraq ki, son illərdə sürətlə pensiya yaş həddini artırırlar, amma bu göstərici dəyişmir, çox sabit bir göstərici təyin ediblər. Yəni burada 144 vurulsun 200 manat, 28.800 manat dekabr ayının 2021-ci ilin dekabr ayının 31-nə qədər
qüvvədə olan minimum pensiya kapitalı idi. Və 2022-ci ildən etibarən minimum pensiya kapitalı kəskin şəkildə dəyişdi. Nəyə görə? Çünki qanunvericilikdə minimum pensiya məbləğini 240 manata artırdılar. Yəni 240 manata artırsa pensiya məbləği, bu o deməkdir ki, artıq müvafiq hesablama ilə tələb olunan kapital oldu 34.560 manat. Yəni 28.800 manat və 34.560 manat arasında olan kapitalı olan bütün insanlar bu qərardan pensiya hüququnu itirmiş olur. Yəni burada əlçatanlığı aşağı salan məqamlardan biri də bundan ibarətdir. Təsəvvür edin ki, rəsmən açıqladılar ki, 44 min adam bu minimum pensiya məbləğinin artmasından faydalanacaqdır. Nə qədər adamın faydalana bilmədiyini, təəssüf ki, bu gün hesablamaq çox çətindir. Nəyə görə? Çünki bizdə statistik göstəricilərin strukturu, keyfiyyəti zəifdir və bunu hesablamaq olmur. Amma təsəvvür edin ki, dediyim kimi 34.560-dan aşağı olan və 28.800 manatdan yuxarı olan nə qədər adamın kapitalı var idisə, onlar elə bir deyək ki, bir bariyerə toxundu. Hansı ki gözləyirdi, hamı hesablama aparır, pensiyaçılar bilirsiniz, onlar daha həssasdılar. Onlar yaş çatdıqca insan həssaslaşır, araşdırmağa başlayırlar və hesablayırlar ki, mən 2022-ci ilin yanvarında, mən 2022-ci ilin fevralında, martında pensiya hüququ əldə edirəm və sevinib oturublar. Birdən-birə qanuna dəyişiklik edilir. 200 manat, 240 manat olur və çox yanlış bir yanaşmadır. Bunun nəticəsində həmin insanlar pensiya hüququndan məhrum olur. Yəni kifayət qədər bu kimi pensiya sistemində nöqsanlı və tələ deyərdim ki, tələlər vardır bizdə. Bəli, qeyd etdiyiniz kimi pensiya kapitalı çox böyük əngəldir. Hətta nəzərə alaq ki, ötən il ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ölkədə median əmək haqqını açıqlamışdı və məlum olmuşdu ki, o maaşla işləyən 1.700.000 adamın tən yarısı 343 manatdan az maaş alır. Bu faktiki minimum əmək haqqı səviyyəsində artımdır və bu baxımdan mən düşünürəm ki, rəsmi gəlirlərin, rəsmi maaşların az olması insanların bu pensiya kapitalının həssaslığını daha da artıran bir məqamdır. Digər bir çətinləşdirən amil də ola bilər ki, müstəqilliyin ilk illərində elə son illərə qədər çox böyük bir qeyri-rəsmi məşğulluq vardı. İndi də var, indi müəyyən qədər istənilir ki, bu rəqəm azalsın. Bu 25 il staj tələbi də kifayət qədər məhdudlaşdırıcı amil ola bilər. Və mənim burada diqqətimi çəkən bir məqam da odur ki, pensiya sisteminin əlçatanlığı ilə yanaşı, bu əli çatan insanların üçün bir cəlbediciliyi də olmalıdır ki, insanlar bunda maraqlı olsunlar. Siz necə düşünürsünüz? Məsələn, Azərbaycanda insanlar təqaüd almağa başladıqda ən azı işlədikləri dövrdəki rifahlarını qoruyub saxlaya bilirlərmi? Çünki pensiyaya çıxmaq məhrumiyyətlərə qədəm qoymaq kimi olmamalıdır. Bu bir növ insan ömrü boyu işləyib artıq rahat yaşamalıdır. Bizim pensiya sistemində bu cəlbedicilik varmı sizcə? Birmənalı şəkildə xeyr deyərdim. Nəyə görə? Baxın, ölkədə orta pensiya məbləği 340 manat ətrafındadır. Və minimum pensiya məbləği dedik 240 manat ətrafındadır. Eyni zamanda onu da nəzərə almaq lazımdır ki, bizdə yəni əmək fəaliyyətindən asılı olmadan, yəni yalnız kapital əsaslı hesablama aparılır pensiyanın aylıq məbləğində və bu bir ədalətsizlik yaradır. Yəni orada 50 il, 60 il işləyən adam 25 il plus 1 olduğu üçün sığorta stajı pensiya hüququ əldə eləyir. Amma bu 25 il olanda da, 40 il olanda da, 60 il olanda da, 65 il olanda da sığorta stajı. Bax, kapitalı az olduğuna görə siz toxundunuz ki, burada bizdə illegal əmək bazarı vardır və bu illegal əmək bazarı bizdə iki formada təzahür eləyir. Bir, ümumiyyətlə əmək legallaşmır. Yəni, bugün 5 milyon məşğul insandan 1.700.000-nin təxminən muzlu əmək müqaviləsi vardır. İki, legallaşdırılan əmək müqavilələrində məbləğ kəskin şəkildə azalır. Yəni, bizim əmək müqaviləmiz var, artıq bununla da məsələ bitmədi. Yəni, 1000 manat, 1500 manat əmək haqqı ödəyən sahibkar faktiki olaraq əmək müqaviləsində 300 manat, yəni bizdə qanunvericiliyə görə minimum əmək haqqı vardır, ondan aşağı göstərilə bilməz. 300 manat görsədir, əlində bir sənəd vardır, aidiyyatı qurumlara rəsmən işçiləri çalışdırdığını sübut edə bilir. Amma bu tərəfdən də böyük bir fiskal öhdəlik formalaşıb ki, onu çalışır ki,
ondan canını qutarsın. Bu əslində hər iki tərəfə sərf eləyir bəzi hallarda. Yəni bununla bağlı mən çoxlu deyək ki, həyatın içindən nümunələr görmüşəm. Buna win-win case deyək, belə bir şey, yəni qazan-qazan formasında. Çünki bizdə fiskal yük çox böyükdür. Yəni bu dövlət sosial sığorta haqqı, əmək haqqı fondunun 25%-idir. Bunun deməli bundan imtina edilməsi böyük bir vəsaitin əldə qalmasına demək gətirib çıxardır. 1000 manatdan nümunə götürsək, 250 manat burada vəsaitin əldə qalması deməkdir ki, çox rahat şəkildə işə götürənlə işçi bunu bölüşdürə bilir. Yəni düzdür, əksər hallarda bizim işçilərin diktə imkanı yoxdur. Bizdə diktə edən işə götürənlərdir. Çünki nəyə görə? Əmək bazarında şərtlər çox sərtdir. Amma hətta deyək ki, normal münasibətlər, bir dost yanaşması olanda belə deyək ki, bizdə əmək bazarında bu hallara çox rast gəlinir. O halda belə, yəni çox rahat şəkildə razılaşmaqla, qarşılıqlı şəkildə bu vəsaiti bölüşdürürlər öz aralarında. Sahibkar da müəyyən qazanc əldə eləyir və vətəndaş da müəyyən qazanc əldə eləyir. Necə? Çünki bizdə insanların rifahı bu günü düşünməyə imkan yaradır. Bizdə insanların rifahı o qədər yüksək deyil, yığım imkanları o qədər, gəlirləri o qədər yüksək deyil ki, onlar 30 il, 40 il sonra nə baş verəcəyini düşünsünlər. Yəni bu gün bizdə əmək bazarında bu münasibətlər nağd olsun, soğan olsun prinsipinə əsaslanan bir deyək ki, münasibətlərin bazasında formalaşır. Və belə olduğu təqdirdə təbii ki, bizim kimi ölkələrdə pensiya sistemi haqqında qanunvericilik çox təşviq edici, kəskin təşviq edici hətta deyərdim və eyni zamanda sabit, proqnozlaşdırıla bilən olmalıdır. Yəni bizim pensiya sistemi haqqında qanunda mənim məsələn yanaşmama görə ilk cümlə olmalıdır. Bu olmalıdır, yaxud da preambulada bu deyilə bilər ki, bundan sonraki dövrdə pensiya sistemi haqqında qanunvericilik, hansı ki bunun əsası əmək pensiyaları haqqında qanundur. Əmək pensiyaları haqqında qanuna vətəndaşın zərəri istiqamətində heç bir dəyişiklik edilə bilməz. Belə bir təminat verilməlidir. Siz əgər mən 60 yaşına çatanda siz deyəsiniz ki, pensiya yaşını 62 elədim. Mən 62-yə çatana yaxın siz dəyişiklik eləyəsiniz 65 elədim. Mən 65-ə çatanda deyəsiniz 25 il sığorta stajı istəyirəm. 25 il sığorta stajının istəməyi də başqa bir problemdir. Onu da biz aydınlaşdırarıq. Yəni hər gün şərtləri dəyişəsinizsə, insanlar güvənmir. Açığı insanlar bu gün Dövlət Sosial Sığorta Fonduna ödədikləri o məcburi sığorta haqqını biyar, töycü, itki kimi qəbul edirlər. Beyinlərdə belə formalaşıbdır. Və mütləqdir ki, mən hər zaman bunu qeyd edirəm. Bizim kimin ölkələrdə, hansı ki bizdə əmanəti insanlar 3 aylıq yerləşdirir. Əmanət, hətta dövlət deyək ki, buna təminat verir. Əmanətlərin sığortalanması mexanizmi var. Ona belə yenə də ehtiyatla yanaşır. 3 aylıq, 2 aylıq əmanət yerləşdirir. Yəni belə bir insana, belə bir kütlə ilə işləyəndə sən buna 50 il bundan sonraki dövrdə, 40 il bundan sonraki dövrdə ahıllıq dövrünü bugündən düşün və bunu bizə etibar elə deyə bilmirsən. Çünki bu yanıbdır, bir neçə dəfə yanıbdır və oradan çıxarılmış dərslər vardır və sən bu güvəni ona verməlisən. Sən gündə qanunları dəyişəndə bu olmaz. Və dediyim kimi ikinci məqamda məhz qanunvericilikdə sabit, ümumiyyətlə bizim pensiya sistemi haqqında qanunun tamamilə yenidən təşkil edilməsi, yenidən yazılmasına ehtiyac vardır və bu qanunun uzunmüddətli dövrdə dəyişməsini məhdudlaşdıran parametrlər orada əksini tapmalıdır. Həmçinin eyni zamanda müəyyən bir hazırlıq prosesini də burada nəzərə almaq lazımdır. Bayaq mən qeyd etdim bu minimum pensiya kapitalı ilə bağlı hesablama metodologiyası. Məsələn, tutaq ki, deyək ki, bu kimin kəskin situasiya dəyişikliyi yaradan məqamlarda zaman tanınması məsələsi. Məsələn, 3 il sonra bu tətbiq olunacaq, 5 il sonra bu tətbiq olunacaq ki, insanlar bir hazırlıq prosesinə girsinlər, insanlar bir ona uyğunlaşa bilsinlər. Yəni, elə bir absurd bəzən yanaşmalar var ki, bizim pensiya sistemində. Bu absurd yanaşmalar əlbəttə ki, yəni çox güvənsiz bir sistem formalaşdıracaq. Pensiya sistemi mütləq təşviq edici olmalıdır ki,
İnsanlar 20 ilini, 30 ilini, 40 ilini proqnozlaşdıra bilsinlər, görə bilsinlər və buna etibar edə bilsinlər. Pensiya sistemi ilə bağlı ən çox müzakirə olunan məsələlərdən biri də yaş həddidir. Dediyiniz kimi bir neçə il əvvəl bu yaş həddi artırıldı. Kişilər üçün artıq 65-dir və qadınlar üçün də yaxın bir neçə il sonra 65 olacaq. Amma yenə dövlətin açıqladığı rəsmi rəqəmlər var ki, Azərbaycanda vəfat edən hər 2 kişidən biri 65 yaşına çatmır. Bu qadınlarda təxminən hər 3 qadından biri. Yəni ölüm yaşı getdikcə gəncləşir. Amma hökumət rəsmiləri bununla bağlı deyirlər ki, Azərbaycanda orta ömür müddəti yüksəkdir deyə bu problem yaratmır. Bu yaş məsələsi sizcə normaldırmı bazara və bizim demoqrafik şərtlərimizə? Xeyr, yəni bizim pensiya sisteminin ən ciddi problemlərindən biri də bundan ibarətdir və burada bir tələ də vardır. Gözlənilən pensiya dövrü deyilən anlayışın formalaşmasında istifadə olunur bu tələ. Baxın, yəni 65 yaşını bu gün dünyada təxminən 15-16 ölkə tətbiq eləyir. Yaponiyadır, Honkonqdur, deyək ki, Latviya, Litva, Estoniyadır, Gürcüstandır, Azərbaycandır. Yəni təxminən bu qəbildən olan ölkələrdir. 15-16 ölkədə tətbiq eləyir ki, bunlarda ən az orta ömür Azərbaycandadır. Dünya Bankının verdiyi rəqəmlərdən yola çıxmış olsa, Azərbaycanda 2020-ci ildə orta ömür 73 olubdur. 65 yaşında siz pensiya hüququ verirsinizsə vətəndaşa, bu deməkdir ki, bizdə gözlənilən pensiya dövrü 8 ildir. Hansı ki, həmin hesabata görə Yaponiyada, Honkonqda orta ömür olubdur 85 il. Yəni burada göstərici artıq fərq 20 ildir. Yəni bizdə pensiyaçının rahat pensiya ala bilmədiyi, normal layiqli pensiya ala bilmədiyi bir tərəfə, pensiya alma müddəti də hətta o ölkələrdən 2,5 dəfə azdır. Hətta Gürcüstanda orta ömür 74-dür. Deyək ki, pensiya yaşı 65-dir, 9 il pensiya ala bilir. Azərbaycanda bu göstərici 8 ildir. Və ən mühüm problem budur ki, burada da məsələnin mahiyyətinə gedilmədən, məsələn, o dediyim 65 yaşı tətbiq edən ölkələrdə orta pensiya dövrü 16-dır. Bizdən 2 dəfə çoxdur, 16 ildir. Və hökumət bütün bunları nəzərə almır. Yəni biz gözlənilən pensiya dövrü deyilən rəqəm sərəncamla təsdiq edilibdir. 2006-cı ildə. 2006-cı ildən sonra pensiya yaşı Azərbaycanda təxminən 15% artırılıbdır. Baxın, bir 2012-ci 10-12-ci illər artımı vardır. Hər il 6 ay, 6 ay. Bir də 2017-dən sonraki dövrə əhatə edən artım vardır. Qadınlarda 60-dan çatdırılması 65-ə, kişilərdə 63-dən 65-ə. Yəni orta hesabla qadınlarda 8 il, kişilərdə 5 il, bu 10 il müddətində, 12 il müddətində pensiya yaşının artırılması prosesi həyata keçirilib. Bizim gözlənilən pensiya dövrü nədənsə çox sabitdir. Yəni orta ömür o qədər deyək ki, müsbət korrelyasiya var ki, bu ikisinin arasında dəyişmir. Əslində dəyişir və dəyişmə hökumətə də sərf eləyir. Baxın, burada əsas problem nədir? Gözlənilən pensiya dövrü, bəlkə də dinləyicilər deyir ki, bunun məsələyinə aidiyyəti var. Niyə bu məqam, məsələn, hökumət nə deyir desin də, 12 deyir, mən 15 yaşayacağam. Elə deyil. Deməklə deyil məsələ. Bu hesablamada tətbiq olunan indikatordur. Baxın, pensiyanın aylıq məbləği müəyyənləşdirilərkən sizin hesabınızda toplanmış məbləğ, kapital dediyimiz məbləğ bölünür gözlənilən pensiya dövrünə. Həmin o 12 ilə 144 aya bölünür, sizə aylıq məbləğ çıxır. Hesabınızda yuvarlaqlar olsun deyə deyirəm. 144 min pul var. Bunu 144-ə bölürlər, sizə 1000 manat verirlər. Təsəvvür edin ki, bunu 96-ya bölsələr sizə nə qədər pul verəcəklər? Təxminən göstərici 1500 ətrafında olacaqdır. Yəni, bu rəqəmi tətbiq eləməklə bizə veriləcək pensiya məbləğini 50% qənaət eləmiş olur hökumət. Yəni, burada tətbiq olunur, bu ədalətli deyil. Yəni, ona görə də, məsələn, tutaq ki, bu kimin vəziyyətin, bu ədalətliyin təmin edilməsinə istiqamətində mən 2 tövsiyə verərdim. Birincisi, ya mütləqdir ki, Azərbaycanda hökumət deyirsə ki, biz 12 il pensiya veririk orta hesabla, çox bəsit hesablama. Orta ömür 73, çıxılsın 12, 61 yaş. Ya bu yanaşma qoyulsun, pensiya yaşı 61-ə salınsın, yaxud da gözlənilən pensiya dövrünün məbləği uyğunlaşdırılsın. Bu
olmasın 12 il, olsun 8 il, bölünməsin bizim kapital 144-də, bölünsün 96-ya. Yəni çox bəsit şəkildə, amma mənim yığımım mənə sabah hansısa töhfəni versin. Yəni məsələ bundan ibarət ki, bu yolla bu problemi mütləq həll etmək lazımdır. Çünki insanlar güvənmir, insanlar etibar etmir. Varislik hüququ da bizdə pensiya sistemində təsbit olunmayıbdır. Yəni o tam varislikdən söz qismən var. Tam varislik amma yoxdur. Buna görə də insanlar orada toplanan pulu itki kimi qəbul edir, ora ödənişləri itki kimi qəbul edir. Bunun nəticəsidir ki, bugün 5 milyon insan işləyir, 1 milyon 700 mini, yəni uzun illərdə Azərbaycanda əmək bazarının legallaşması siyasətini güya aparırlar. Nəticədə bunun hər 3 nəfərdən yalnız birinin məhz müqaviləsi var. Bəli. Çox sağ olun Rəşad bəy, bu vacib və çətin mövzuda fikirlərinizi bizə versdiyiniz üçün. Sağ olun. Sağ olun. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.